Raznyuzun əziz və dəyərli izləyiciləri, hamınızı bir daha xoş gördük, salamlayıram. Bugün gözlük proqramında yeni bir mövzuyla siz əzizlərin xidmətində olacaq. Bugünkü mövzumuzun əhəmiyyətindən dolayı bunu bir neçə cələsədə və neçə bölümlərə bölüb siz əzizləri bu məsələni anlatmaya çalışacaq. Bugünkü mövzumuz Azərbaycanın aydınları və ya ziyalıları və ya roşənfəkləridir. Azərbaycan aydınlarından bəhs etdiyimiz zaman bu günümüzü qəsd etməyib, bəlkə keçmişdən və özəlliklə son 200 ildə, yəni əsri roşəngəridən, roşənfəkridən və aydınlar dönəminin hansı tarixdən başlandığını danışacağıq. Və amma bunu hər şeydən öncə biz aydının və ya roşənfəkrin anlamını bir tanım gətirməmiz lazımdır. Bilirsiniz, hər təmədünün və ya uyğarlığının özünün bir onu təmsil edən bir nümayəndələri vardır. Və bu, hər camiyi fikirdə buna şamildir. Dinlərdən öncə və ya çox əski dönəmlərdə, misal üçün, Misridə kahinlər bu təmədünün və bu uyğarlığın nümayəndələri sayılırdı. Və ya qədim türkülərdə və dinlərin olmadığı dönəmdə və inancların olduğu dönəmlərdə şamanlar o uyğarlığın və o təmədünlərin nümayəndəsi idi və millət onları o təmədünün və ya o uyğarlığın nümayəndəsi olaraq görürdülər. Daha sonra dinlər dönəmi və peyambərlərin gəlməsi ilə peyambərlər o təmədünlərin nümayəndələri oldu. Bunun bir cəmbi ilahısı da oldu. Amma daha sonra və orta çağdan sonra və Qurun-i Vustadan sonra, yəni insan o dövrələri keçdikdən sonra, özəlliklə 17-ci və 18-ci yüzillərdə ki, yeni bir dönəm başlayır, burada aydınlar və ya əsr roşan fikri gündəmə gəlir. Və bu dönəmlərdəki düşüncə, əqlaniyyət, təcrübə və xirət təməlli yeni bir uyğarlıq və ya roşənfikri dönəmi başlanğıcına şahid oluruq. Özəlliklə bu məsələ qərbidə və ya batıda təsbit olduqdan sonra ki, bunun məmulən başlanğıcını Fransadan olduğunu bilirik. 18-ci yüzili roşənfikri qərni və ya aydınlar əsri olaraq söyləyə bilirik və günümüzə qədər də bu davam etməkdədir. Misal üçün, Rousseau və ya D'Alembert kimi insanlar buna inanırlar ki, insanların yaşamının o meyarları əsasən onların əqli və təcrübi inanclarından da qaynaqlanır və bu dəqiqən maarifi, dini və metafiziki və həmçinin orta çağ və Qurun-i Vustayı kilisanın düşüncələrinə müqabilində və qarşısındadır. Bu dönəmdə yavaş-yavaş o roşən fikri dönəmi qərbidən şərqə, batıdan doğuya gəlir və bəzi quruhlar şərqdə bu məsələdən istiqbal edirlər. Və təbii ki, burada türkülər və özəlliklə Azərbaycan türkləri ki, bir tərəfdən qərbə yaxındır, bir tərəfdən Qafqaz məntəqəsinə yaxındır. Bu məsələnin və bu yeni düşüncənin və yeni axımın qarşılayıb və onundan çox ciddi yararlar alırlar. Və bunun özünə görə bir yeni təmsil edənlər və yeni düşüncə sahibləri də ortaya çıxmaqdadır. Mən bu proqramda çalışacağım ki, Azərbaycanın bütünündə güney-quzeyi ayırmadan bizim bu ziyalılar və aydınlar haqqında və bu iki bizim camiəmizdə, bizim düşüncəmizdə təsirləri və asarları nədir, onları siz əzizlərin xidmətinə çatdıram. 18-ci yüzyıl özəlliklə Azərbaycan türkləri üçün bu roşənfəkri və modernizm düşüncəsi ilə, akımı ilə tanımaq dönəmidir və bunun qərbdən şərqə gəldiyi zaman ilk tanış olanlar yenə Azərbaycan türkləri və Anadolu türkləri bilinməkdədir. Və bu məsələdə modern sazdə Azərbaycanın modernləşməsi, kültür məsələsində necə bənimsədiyini və bunun necə
böyük aydınlar və ziyalıları ortaya çıxdığına şahidik. Misal üçün Mirzə Fətəli xan Axundzadə, Həsən bəy Zərdabi, Üzeyir Hacıbəyov, Mirzə Cəlil Məmləkqulizadə, Rüşdiyə və daha sonralar Təqir Rəfə kimi insanlar Azərbaycan tarixinin aydınlarında öz imzalarını və öz imzaları ilə tanınıb və tarixdə adları qalarlı olubdur. Mirzə Fətəli xan Axundzadə bir dini və məzhəbi radikalizmə və ayrıca sünnəti siyasətə bir nəqdləri olubdur və ilk türkcə dramları Mirzə Fətəli xan Axundzadə yazıbdır. Həsən Beyc Zərdabi ilk türkcə jurnalları təməlini və payəsini qoyubdur. Üzeyir Hacıbəyov modern musiqini Azərbaycanın sünnəti musiqi ilə, musiqisi ilə təlfiq edib və yeni bir əsər və yeni bir dalğa başladıbdır musiq məsələsində. Və Mirzə Cəlil Məmmədqulizadə də intiqadi və eleştirel tənzlərlə o dönəmin məzhəbi və siyasi düşüncələrində bir intiqadlarla ciddi əsərlər ortaya qoyubdur. Və karikatur məsələsində də ayrıca Mirzə Cəlil Məmmədqulizadə ilklərdən sayılmaqdadır. Biz bu proqramda çalışacağıq ki, Azərbaycan ziyalılarını və bunların təsirlərini daha detaylı siz əzlərin xidmətinə çatdıraq. Bir sonraki proqramda biz bu Azərbaycan ziyalılarını, əsərlərini, təsirlərini və bunların o dönəmdən günümüzə qədər hangi təsirlərin olduğunu danışaq. Bir sonraki proqramda sağ və səlamət qalın.